Kəndimizdə bax Ulxanın ərazisidir. Yuxarıki çimən deyirdik biz. Bax Şixəmətli məhəlləsinin uşaqları. Bax bu daşda adlarını yazmışdı. Çoxumuzun adı var. Bax Ulxanlıda da, Ulxanlıda. Bax orada ha, Qaynatda incir var. Alma bağ salıblar Ulxanlıda. O qozda yerindədir, o dərədəki incir də yerindədir. Yuxarıda bax daş ya. İndi bax Xalalı Zakir göstərəcək bir adları. Bax burada gəl başdan başla. Bax burada Faiqin adıdır. Hə, bilir, burada yazılıb. Ağalların oğlu Faiq. Tahirdir üstündəki. Hə. Tahir. Bax bizim məhlənin uşaqları, Şixəmətlinin uşaqları. Yadına düşəcək bax buna. Hə, Tahir burada var. Hə. Tahir. Tahir var. Arif var burada. Burada bir ad var. Sonra burada da Arif var. Arif. Anar. Bu Anardır. Anardır. Burada Namikdir. Namikdir. Namik. Namik yazılıb. Buraya Arif yazılıb. Vagifdir. Vagif. Buraya Tahir yazılıb. Sonra bura Əlidir. Əli. Ə. L. İ. Əli. Burada Rauf yazılıb. Sonra burada Arif var, burada Tahir var. Yuxarı şeydə o Vaqifin adını göstər. Hə, bir bax. Bura Vaqif yazılıb. Bir bax bura.